Yeni Yasamalda çox münasib qiymətə qanuni iki otaqlı, tam təmirli mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Dadaş Bünyadzadə küçəsində, Gülüstan Şahlıq Sarayının yaxınlığında 9 mərtəbəli binanın 7-ci mərtəbəsində. Ümumi sahəsi 60 kvadrat olan qanuni iki otaqlı, tam təmirli bir mənzildir ki, təcili olaraq satışa çıxarılıb. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər, bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına yaxın olmaqla bərabər binanın qazı, suyu, işığı daimidir və liftləri işlək vəziyyətdədir. Dəyərli izləyicilər, videomuzu sonadək izləyin ki, sonda qiyməti haqqında da məlumatınız olsun. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Dadaş Bünyadzadə küçəsində, Gülüstan Şadlıq Sarayının yaxınlığında 9 mərtəbəli binanın 7-ci mərtəbəsində. Ümumi sahəsi 60 kvadrat olan qanuni iki otaqlı, tam təmirli bir mənzildir. Binanın qazı, suyu, işığı daimidir. Binanın yerləşdiyi ərazi əvvəldə də bildirdiyim kimi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər məktəbə, bağçaya və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Bu mənzilin qiyməti 145 min manatdır. Sənəd kupçadır. Real alıcı olduğu təqdirdə ev sahibi tərəfindən də endirim olunacaq. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.